Qəsdən adam öldürmə faktına görə cinayət işi başlanılıb. Bu barədə RTV-yə prokurorluqdan məlumat verilib. İyunun 19-da saat 3 radələrində paytaxtın Xəzər rayonu ərazisində 1997-ci il təvəllüddü Adil Talıbovun almış olduğu xəsarətlərdən müalicə aldığı xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1999-cu il təvəllüd Mətləb Süleymanlının rayonun Şivalan qəsəbəsində yerləşən çiməli ərazisində aralarında yaranmış mübahisə zamanı kəsici deşici alətlə Adil Talıbova xəsarəti yetirməsinə və sonuncunun almış olduğu xəsarətlərdən xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. Mətləb Süleymanlı iş üzrə şübhəli şəxs qismində tutulub.